Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Bakının Yasamal rayonundakı Vaqif Mustafazadə adına 2 nömrəli uşaq incəsənət məktəbinin əsaslı təmirdən sonra açılışında iştirak ediblər. Məlumat verilib ki, Vaqif Mustafazadə adına 2 nömrəli uşaq incəsənət məktəbinin yerləşdiyi bina 1904-cü ildə inşa edilib. 2020-ci ildə Heydər Əliyev fondu binada əsaslı təmir aparıb. Hazırda məktəbdə fortepiano, skripka, gitara, klarnet, saksofon, vokal xanəndə, tar kamança, qarmon, nağara, rəssamlıq Xarioqrafiya, nəzəriyyə və tədris köməkçi fənləri ixtisasları üzrə 385 şagird təhsil alır. Onların təlim-tərbiyəsi ilə 78 müəllim məşğul olur. Məktəbin bütün tədris otaqları əyyani vəsaitlərlə təmin olunub. İncə sənət məktəbinin 2 mərtəbəli binasında 15 fərdi tədris otağı, nəzəri otaqları, kitabxana, dərzi otağı, konfrans zalı, rəssamlıq otaqları, xarioqrafiya zalı, yeməkxana və səs yazma studiyası fəaliyyət göstərir. Məktəbdə Vaqif Mustafazadə görkəmli yaradılıb. Azərbaycan Dövlət İqtisad Universitetinin Bakının Yasamal rayonundakı 3 saylı tədris korpusu da yenidən inşa olunaraq istifadəyə verilib. Dövlət başçısı və birinci xanım Mehriban Əliyeva açılışda iştirak ediblər. Bildirilib ki, müasir kampus standartlarına cavab verən, modern memarlıq elementləri ilə zəngin olan yeni binada texniki və texnoloji ixtisaslar üzrə 3000 tələbə təhsil ala biləcək. Burada təlim-tədrisi yüksək səviyyədə aparmaq üçün hər tərəfli şərait yaradılıb.